kalbun bi eşşad minel kısva. Bundan pis hastalığı var. Kalp kasavet bağlasın. Bundan o tarafa şiddetli mi? Hastalık mı var? Hastalık mı var? Kalp nece düşür bu hala? İki tane amil derim size. Bir, çoklu günahlar, çeşitli günahlar, davamlı günah eləmək, qəlbi bu hala salar. Gəl elə salam buyurur. Və mə qasatil qulubu, və mə qasatil qulubu illə likəsrəti zunub. Çox günah qəlbi daşlaşdırır. Bu bir. İki, nələ insanlarla oturub durmaq elə? Qəlbi daşlaşmış insanlarla oturub durmaq elə. Nə xeyrün deyir, nə ondan xeyir gəlir. Belə insanın oturdurun sonu yaxşı deyil. O təsiri ötüşməyəcək, səndən uzaq keçməyəcək.